YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 22-sində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 11-13, gündüz 16-19 dərəcə olacaq. Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə olacaq. Atmosfer təzyiqi 772 mm civə sütunundan 767 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq.